Azərbaycanın vətəndaş cəmiyyəti qurumları Ermənistanın minalanmış ərazilərin xəritələrini Azərbaycana verməməsi ilə bağlı beynəlxalq təşkilatlara müraciət ediblər. Müraciətdə deyilir: BMT və beynəlxalq qurumlar işğaldan azad edilmiş Azərbaycan ərazilərini kütləvi şəkildə minalarla və təhlükəli döyüş sursatları ilə çirkləndirən, yaşayış məskənlərini, kəndləri, şəhərləri viran edərək yer üzündən silmiş erməni hərbi birləşmələrinin qanunsuz əməllərinə biganə qalmamalıdır. 30 il Ermənistan silahlı birləşmələri tərəfindən işğal altında saxlanılan Azərbaycan əraziləri talan edilməklə yanaşı yandırılarak məhv edilib. Bu ərazilər sözün əsl mənasında ekoloji fəlakət dövrü yaşayır. Ermənistan hərbi birləşmələrinin Azərbaycanla dövlət sərhədləri boyunca və Qarabağda törətdiyi təxribatlara cavab olaraq başlayan müharibə nəticəsində 44 gün ərzində azad edilən Azərbaycan əraziləri ciddi şəkildə mina problemi ilə üz-üzə qalıb. Son 4 ay ərzində 40-a dək mülki şəxs işğaldan azad olunmuş əraziləri öz dədə-baba torpaqlarına, əvvəllər yaşadıkları ərazilərə, məzarlıqlara səfər edərkən minaya düşərək həlak olmuş və ya ağır yaralanmışlar. Erməni tərəfi etimad mühitinin yaradılmasına adekvat münasibət sərgiləmədən, mülki humanitar hüququn prinsiplərini kobud şəkildə pozaraq, minalanmış ərazilərin xəritələrini Azərbaycan tərəfinə verməkdən imtina edir. Bu da 1949-cu ildə qəbul edilmiş Cenevrə konvensiyasına və 1977-ci ildə əlavə edilmiş protokollara kobud şəkildə ziddir. Minalar erməni hərbi birləşmələri tərəfindən daha çox hərbi təyinatı üzrə deyil, mülki infrastruktur təyinatlı ərazilərdə, işıq xətləri, kanal ətrafı, yol ayrıcıları, həyatyanı sahələrin girişləri, məzarlıqlara, çay kənarlarına, kənd və qəsəbə içi cığırlara bastırılmaqla mülki şəxslərin həyatına ciddi şəkildə təhlükə törədir. İşğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən ANAMA'nın məlumatlarına görə minalanmış ərazilərdə bəzən 1 kvadrat metr ərazidə ondan yuxarı mina aşkar edilir. Müraciəti BMT-nin İqtisadi Sosial Şurasının əsas məşvərətçisi statuslu üzvü olan Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Umud Mirzəyev, Azərbaycan Minadan Zərər Çəkənlər Assosiasiyasının sədri Rey Kərimoğlu, Minalar Əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfxanov, Dayaq Qeyri-Hökumət Humanitar Təşkilatının sədri Şahin İbrahimov, Mina qurbanlarının sosial-iqtisadi problemlərinin həllinə kömək İctimainin birliyinin sədri Məmməd Həsən Həsənov ünvanlayıblar.